Salam, əziz dördüncülər, hörmətli müəllimlər və valideynlər. 4-cü sinif riyaziyyat kitabından izahlara davam edirik. Mövzumuz ümrəşdirici tapşırıq. Yəni bu bölmə üzrə keçilənlərə aid çalışmalar olacaq. İlk çalışma 1-də görək nə yazır? 1-də yazır ki, 1 kiloqramdan nə qədər azdır? İlk öncə baxırıq ki, yazır ki 37 min milliqram. İkincisində yazır 750 qram, 305 milliqram. Daha sonra yazıp 3'te yazıp 5000 miligram ve 30 gram 100 miligramın ne kadar 1 kilogramdan ne kadar az olduğunu. Diğer tarafta 10 litreden ne kadar azdır bunu istiyor. 950 mililitre, 4 litre 500 mililitre, 5675 mililitre ve 8300 mililitreler gösterilmiştir. Bilməliyik ki, əgər ki, milliqramlar varsa, baxırıq ki, hər dördündə milliqram var. Deməli, milliqrama çeviririk. Ona görə də 1 kiloqramın neçə milliqram olduğunu müəyyən etməliyik. 1 kiloqram bərabərdir 1 milyon. 1 milyon milliqram. Daha sonra hesablama zamanı neyiniyirik? Elbette ki, nə qədər az olduğunu tapmaq üçün neyiniyirik? 1 milyondan çıxarıq, yəni 1 milyon milliqramdan çıxarıq 37 min milliqramı. Yazırıq 1 milyon milliqram çıxılsın 37 min milliqram bərabərdir. İkincisində yazırıq 1 kiloqram əlbəttə ki 1 milyondursa, deməli 1 milyon milliqram çıxılsın 750 qram, əlbəttə 751 ilk öncə bilməli ki, bunu qrama milliqrama çevirsək daha doğru olacaq. 750 qram 750 mindir. O da 305 edəcək 750 1305 miligram. Çünki 1 gram 1000 miligrama bərabərdir. Bunu da burada hesablayıb tapırıq. Üçüncüsündə yazır yenə də 1 milli 1 milyon miligram çıxılsın 5000 miligram. Bunu da hesablayarsınız və dördüncüsündə yazır ki 1 milyon. Mən burada sıfırların sayını az yazaram bildim. Milliqram çıxılsın 30 qram. 30 qram 1 qram 1000 milliqramsa 30 qram 30 milliyəcək. O da 130.100. 30.100 milliqram. Da tapmış olarsınız. İkincisinə baxırıq. Qələmimizin rəngini dəyişək ki, bilinsin. Yazır 10 litrdən nə qədər azdır? Litri mililitrə çevir. Çünki hamısında mililitr var. Ona görə də 10 litr yazırıq. İlk öncə 10 litr bərabərdir 10.000 mililitr. Deməli, ilk öncə 10.000 mililitrdən çıxarıq 950 mililitri. Bu birincisi idi. İkincisində, başta ikincisi yazmağa ehtiyac yoxdur. Yəni siz yazarsınız. 10.000-dən mililitrdən çıxarıq. 4 litr 500 mililitr. 4 litr, yəni 1 litr 1000 isə 4 litr 4000 olacaq. O da 500, 4500. 4500. Üzrə sayın 4500 mililitr çıxılacaq. Bərabərliyi də yaddan çıxarırım. Hesablamanı siz eləyəcəksiniz. Özünüz hesablayarsınız. Digər ikisini də siz yaza bilərsiniz əslində. Amma yenə də yazaq. 10.000 millilitr çıxılsın 5.675 millilitr. 5.675 millilitr və sonrasında da 10.000 millilitrdən çıxarıq 8300 mililitri. Bu qədər.
Bu çalışma nömrə birin daha doğrusu həlli qaydasıydı. Həllini siz özünüz yerinə yetirərsiniz. Hesablamanı daha doğrusu. Keçək növbəti çalışmaya. Növbəti çalışma 2-dir. Buranı silək. Davam edək. Davam edirik. Növbəti çalışma 2 yazır ki, məsələni sıxım çəkməklə həll edin. Görək nə yazır. Yazır, pişik sıçanı tutmaq istəyir. Pişik 6 metri göstərən nöqtədən hər dəfə 3 metr. Sıçan isə 14 metri göstərən nöqtədən hər dəfə 1 metr sağa hoppanır. Onlar eyni vaxtda hərəkətə başlasalar, neçəncisi sırayışda pişik sıçanı tutar? Biz ne edirik? Sxemlə həll ediriksə, yəni mən sxemlə deyəcəm, sonra da sxemsiz necə olacaq, onu da deyəcəm. Deməli, nə qədər oldu? 81 problem deyil, qalsın burada. Və bölgülərə bölək. Birinci bölgü. Birinci bölgü. 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 17, 18. Yəni davam edəcək sona qədər. Burada 6'da olub, yəni mən metr sözünün daha ehtiyac yoxdur yazmağa. Yəni ki, məndə yer az olduğuna görə bir qədər aralıqları daha yaxın götürmüşəm. 6, daha sonra 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20 və sonsuza qədər, yəni ki, davam edəcək. Amma bilirik ki, sıçan 6-dadır və hər hoppanış zamanı 3 metr hoppanır. Bu sıçan deyirəm, pişik üzrü sayın. Pişik 6-dadır. Sıçan isə neçənin üzərində qalıb? 14-ün üzərində qalmışdır. Sıçanı başqa rəngdə, pişiyi də başqa rəngdə hoppanışların qeyd eləyəcəm. Ona görə də ilk öncə deyək ki, biz qeyd eləyirik pişiyi. Pişik 3 metr hoppanır. Yəni ki, 6 metrdən 3 metr hoppandı. Gəlib hara düşəcək? 9-un üzərinə. Tamam. Bu da olsun onun sıraşı. 14-ün üzərində də nə idi? Sisan idi. Deməli, bu anda da sisan da hoppanır. 1 metr hoppanır. Çünki burada yazıblar. Biz də bunu da 1 metr hoppadırıq. Gəldi, düşdü bura. Daha sonra növbəti sıraış zamanı pişik 9-dan, yəni daha 3 metr ileri geçsə, üzərinə 3 metr gələrik. 3 aralıq gəldi, düşdü. 12-nin üzərinə nə olacaq? Əlbəttə ki, sıçan da gəlib düşəcək hara? 16-nın üzərinə. Bir sıraışdan sonra da artıq pişik daha 3 metr gedəcək. 12-nin üzərinə 3 gəlsək, düşəcək nə? 15-in üzərinə. Və bu anda da əlbəttə ki, sıçan da hoppanır, gəlir 17-nin üzərinə düşmüş olur. Növbəti sıraış zamanı, rənglərin eyni yazmışam, çox-çox üzrü sayın, rənglərin dəyişim, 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 dəyişim. Rəngin dəyişim, bir qədər fərqli rəng olsun burada, çünki gəlib düşəcək. Növbəti sıraış olacaq hara? 18-ə. Əlbəttə ki, pişik də gəlir. 17-dən sıyır hara? 18-ə. Tamam, indi mən bir qədər tam üzərinə basmamışam deyə. Deməli, neçə metr deyir ki, neçənci sıraışda pişik sıçanı tutacaq. Bir də sıraışların sayını yazırıq. Yəni, bu birinci sıraış, bu ikinci, üçüncü, dördüncü. Deməli, dördüncü sıraışda pişik sıçanı tutacaq. Əslində, bu sıraışları cədvəl qurmaya, sxem qurmadan necə həll eləyərdik? Aralarındakı məsafəni, ilk öncə aralarında bilirik ki, pişik 6-dadır, sıçan 14-də. Aralarındakı məsafəni bildikdən sonra bunların fərqini tapırıq. Deməli, böyükdən kiçik 14-dən 6-nı çıxarıq, bərabərdir 8. Deməli, aralarında 8 metr fərq var. Daha sonra bu aralarındakı məsafəni hər dəfə sıçrayış zamanı atılan uzunluğun fərqinə bölərik. Yəni uzunluğun fərqinə biri 3 metr atılır, digəri də 1 metr. Deməli 3-dən 1-i çıxarıq. Bu da bərabər deyəcək 2.
8'i neyin yeri? 8'i bölerdi. 2'ye bu da beraber deyicek. 4 sıçrayış. Ay, ihtiyacı yoktu sıçrayış yazma. Yani 4 sıçrayış. Dan sonra ne olacaktı? Gedib sisanı tutacaktı. Yani sıxım qurmasaydıq da bu şəkildə yerinə yetirib tapa bilərdik. Bu qədər. Keçirik növbəti çalışma buranı silək devam edelim. Devam edirik. Növbəti çalışma 3 görə 3'de nə yazır? Yazır ki, Əhmədin yeni doğulmuş iti var. İt doğulanda kütləsi 600 gram idi. Əhməd veterinarın tapşırığı ilə hər həftənin sonunda itini tərəzidə çəkir və kütlənin artımını qeyd edir. Grafik Əhmədin itinin 4 həftə ərzində kütləsindəki artımı göstərir. Əlbəttə bugün məsələni oxuyarkən veterinar nədir? Əlbəttə hər birinizi maraqlandıran bir sözdür. Veterinar latın sözü olub, yəni baytar həkim, baytar mütəxəssisi deməkdir. Yəni latıncadan əslində tam olaraq çevrilişi, yəni ki tərcüməsi mala baxan deməkdir. Yəni ki baytar həkimə veterinar deyirlər. Yəni ki baytarlıq mütəxəssisi nəzərdə tutulur. Bu qədər. Artıq bildiniz ki veterinar, əgər bilməyənlər varsa, veterinar nədir? Baytar mütəxəssisi nəzərdə tutulur. Yəni ki baytar həkim deməkdir və yaxud da tam tərcüməsi mala baxan deməkdir. Bu qədər. Keçək çalışmanın həllinə. Qrafikdə nə edib? İtin həftədə 4 həftə ərzində kütləsinin artımı göstərir. 4 həftə ərzində birinci görə nə yazır? Qrafika görə hər həftədəki kütlə artımını yazın. Hər həftədəki kütlə artımını yazın. Əlbəttə ki, kütlə burada göstərir kütlənin artımı. 100 qram, 150 qram, 200 qram, 250 qram. Deməli, doğularkən üzərinə gələrik bunu. Birinci həftə, ikinci həftə nə qədər artım olub? Yəni ki, bunlar bu artımları yazarıq. Diqqətli olaq. Yəni, burada birinci həftə 150 qram artıb, ikinci həftə 100 qram. Yəni, biz artıq 600-150-nin cəminin üzərinə 100 gələrik. Ona görə də deyək ki, birinci həftə, özümüz üçün yazırıq. Birinci həftə, deməli 600 idi. Üzərinə nə gəldi? 150 qram gəldi. Üstə gəldik. 600 qram yazaq daha doğrusu. Yəni tam olsun. Üstə gəl 150 qram bərabərdir 750 qram. İkinci həftə. İkinci həftə artıq 750 qramın üzərinə gələrik. 750 qram üstə gələrik. Görür ki, ikinci həftə nə qədər artıb? 100 qram artıb. Üstə gəldik 100 qram. Və bərabərdir 850 qram eləyəcək. Üçüncü həftəyə baxırıq. Üçüncü həftə əlbəttə ki 200 qram artıb. Neyin yəriş? 200-ün üzərinə 200 deyil, daha doğrusu. Burada yəni damaları tam 150 ilə 200-ün arasında neçə 1, 2, 3, 4, 5 hissəyə ayırıb və neçəncinin üzərindədir? Üçüncünün üzərindədir. Deməli 100 qramı 5 hissəyə ayırsaq nə olacaq? Olacaq 20 və 20 də 3-ə vuranda 60. 150-nin üzərinə nə edirik? 100 yox, başdı. 50 qramı 5 hissəyə ayırıb hər qram 10 qramdır. Deməli 3 30 gəlirik. Bizə 180 qram. Deməli 850 qramın üzərinə gələrik. 180 qram. Bu da bərabərdir. 0 qram, 3 qram, bu da 9, o da 1, 10, 1030 qram eləyəcək. Tamam. Hələ ki, sonuncu da çevirərik. 3-cü, 4-cü həftəyə baxırıq. Tam olaraq 250 qramdan 10 qram azdır, yəni 240 qramdır. Deməli, 1030 qramın üzərinə gələri tam idi ki, mən bir şeyə də nəzər yetirmədim burada. 100 qramın tam üzərinə gəlmişdi. Yoxsa xətt çəkmişəm artıq üstündən, bunu da poza bilmərəm. Üstə gəl, 130 qramın üzərinə də 1030 qramın üzərinə də gələrik nə qədər? 240 qram, 240 qram gəlmiş olarıq ki, bu da bərabərdir. 1270 qram eləyəcək. 1270 qram.
Deməli 4 həftədən sonra, yəni ki artımı yazın deyir. Həftədəki 4 görə hər həftədəki kütlə artımını yazın. Artıq yazdıq hər həftə. Dördüncü həftənin sonunda yeni doğulmuş itin kütləsi nə qədər olmuşdur? Grafika görə daha 200 milli məlumat təqdim etdin. Tamam. Artıq bunların hər birinə cavab tapmış olduq. Belə deyək də, neçənci həftədə itin kütləsinin artımı 250 qrama yaxın olmuşdur. Əlbəttə ki, buradan məlum olur ki, dördüncü həftədə 250 qrama yaxın olmuşdur. Deyir ki, dördüncü həftənin sonunda yeni doğulmuş itin kütləsi nə qədər olmuşdur? Bu da 1270 qram, yəni ki, 1 kiloqram, bu da bərabərdir 1 kiloqram 270 qram. Dörddə yazılı qrafika görə daha iki məlumat təqdim edin. Bu iki məlumatı artıq siz özünüz təqdim edə bilərsiniz. Yəni ki, deyək ki, 5-ci həftə hər hansı bir cədvəl çəkdikdən sonra deyək ki 100 qram, 200 qram artdı oldu 5-ci həftə və yaxud da 6-cı həftədə bir dənə də yazaq 6-cı həftə bu zaman artıq 200 qram artmadı, məsələn ki artdı 300 qram artdı, məsələn deyək ki 300 qram artdı. Yəni bunları da 5-ci və 6-cı həftəndə siz hesablaya bilərsiniz. Keçirik növbəti çalışmaya. Yazır ki, hesablayın nümunə 1 saatin 4-də 1-i neçə dəqiqədir? 1 saat 60 dəqiqədir. 60 dəqiqənin 4-də 1-i 60 bölünsün 4 vurulsun 1 15 dəqiqədir. İndi bu nümunə yazır ki, 1 saatin 5-də 2-si 4-də 3-ü neçə dəqiqədir? Biz də bunu hesablayırıq. 4-də 1-ini hesablayıb biz 1 saat 60 dəqiqə olduğunu biliriksə, diqqətli ol, buranı silək. Yazırıq 1 saat bərabərdir 60 dəqiqə. O zaman 5-də 2 saatı, 5-də 2-si, yəni yuxarıda bu sözü yazdıqdan sonra yazarsınız siz. Mən sanki həllini yazıram. Siz bunu A variantı yazdınız. Məsələn ki, 1 saatin 5-də 2-si. Ondan sonra bunu yazırıq. Eləyirik 60-ı bölərik neçəyə? 5-ə vurarıq 2-yə. Bu da bərabərdir 24 dəqiqə. Nə yazmışam? Dəqiqə sözünü. Daha sonra 4-də 3-ü neçə dəqiqədir? Bunu da eyniylə 1 saat yazarıq. 1 saat bərabərdir 60 dəqiqə. Aşağıda yazırıq 60 bölünsün 4 vurulsun 3 bərabərdir 45 dəqiqə. Dəqiqəni ilə qurtardıq. Neçə dəqiqədir bunu tapmış olduq. Yazır ki, 1 litrin 1 ilin başlayıq. 1 ilin 365 gün olduğunu bilirik. 5-də 3-ü neçə gündür? 1 il 365 gündürsə, o zaman eləyərik 365-i bölərik 5-ə, vurarıq 3-ə. Bu da bərabərdir. 365-i bölsək, eləyəcək 73. 73-ü də 3-ə vursaq, 210. 210-u da 219. 219 gün. İkincisində nə yazır? Yazır ki, 1 ilin 3-də 2-sini tapın. O zaman 365-i bölərik 3-ə. Vurarıq 2-yə. Bu da bərabərdir. Deməli 365-i bölsək 365 bölünmür axı. Bu zaman 366 götürmək lazımdır. 366. 366-nı bölsək eləyəcək 123. 123-ü də 2-yə vursaq 200 46 gece, 246 gün. Tamam. Üçte ne? Bir dakika alt. Aydır diri. Üzürü sayın. Çok çok üzürü sayın. Ha, diyelim, aha, bu neye göre diyelim?
Ümumiyyətlə, mən burada baxmamışam. 3-ü hələ ki yazaq, 4-ə keçirik. 3-də nə yazır? Bu 2 idi, bu 1 idi, 1-in aynan B-i idi. 2-də, 3-də yazır ki, 1 dəqiqənin altıda 1-i neçə saniyədir? Deməli, 1 dəqiqə bərabər də 60 saniyə. Ona görə də 60-ı nəyəyərik? Bölərik. 6-ya vurarıq 1-ə, bu da bərabərdir 10 saniyə eləyəcək. Digər tərəfdən də yazır 1 ilin 3-də 2-si. O zaman 1 il 1 il bərabərdir 12 ay. 3-də 2 hissəsi neçə aydır? Deməli 12-ni bölərik 3-ə, vurarıq 2-yə. Bu da bərabərdir 8 ay edəcək. Bu qədər. Çox-çox üzr istəyirəm. Mən ay oxuyuram amma gün hesablayıram. Tamam. 5-də görək nə yazır? 5-də yazır ki, kiçik ölçü vahidləri ilə ifadə etməklə bölmə əməlini yerinə yetirin. Ən kiçik ölçü vahidlərinə çevirib daha sonra da nə edərik? Bölmə əməlini yerinə yetirmiş olarıq. Birincisində yazır ki, 2 litri, əlbəttə bunu nümunə olaraq yerinə yetirib. İkincisində yazır 2, 3 kilometr bölünsün 8. Əlbəttə ki, yazırıq ki, 3 kilometr bölünsün 8 bərabərdir. 3 kilometri metrə çevirərik. Eləcək 3000 metr bölünsün 8. Bu da bərabərdir. Eləyəcək 30-u bölsək 3 dəfə 60-ı 775. Düzdür mü? elədi mi? Deməli 30 bölsək 8-ə 3 dəfə qaldı burada 6. 67 dəfə 375 eləyir, bəli. 375. Daha sonra nə? 375 metr. Keçirik digərinə. Yazır 5 ton bölünsün 4. 5 ton bölünsün 4 bərabərdir. Kiloqrama çevirsək eləyəcək 5000 kilogram bölünsün 4-ə, bu da bərabərdir eləyəcək 1025 1250 kilogram. Üçüncüsündə 4-cüsü 4 santimetr bölünsün 5, 4 santimetr bölünsün 5 bərabər 4 santimetr millimetre çevir 40 millimetr bölünsün 5, bu da bərabərdir 8 millimetr. 6 metr bölünsün 4, bu da bərabərdir 6 metri desimetre çevirək, edəcək 60 desimetr bölünsün 4, bu da bərabər deyəcək 15 desimetr. Bu qədər. Bu səhifə üzrə sonuncu çalışma oldu. Növbəti video izahlarda görüşənə qədər çox sağ olun.